Son 15 ildə Azərbaycan iqtisadiyyatına 250 milyard dollar investisiya yatırılıb. Bildirilir ki, bu məbləğin yarısı xarici investisiyalar təşkil edir. Ölkə iqtisadiyyatına yönələn xarici investisiyanın əhəmiyyətli hissəsi neft sektorunun payına düşür. Qeyri-neft sektoruna yatırımlar isə cüzidir. Hökumət neft-qaz gəlirlərindən asılılıq səviyyəsinin azaldılması üçün qeyri-neft sektoruna yönələn birbaşa xarici investisiyaların həcminin artırılmasını vacib hesab edir. Strateji yol xəritəsində 2025-ci ilə kimi qeyri-neft sektoruna yönəldilmiş xarici investisiya payının 4%-ə çatdırılması hədəflənib. 2018-ci ildə ölkəyə investisiya qoyuluşları 4,1 milyard dollar olub. 2017-ci ildə bu göstərici 5,7 milyard dollar idi. 2019-cu ilin 9 ayında isə yatırılan xarici investisiyaların həcmində 9 milyona yaxın azalma var. 3,2 milyard. Doing Business-in hesabatlarında Azərbaycanda biznesin qeydiyyatı irəli yerlərdədir və ait pəncərə ilə həll olunur. Ancaq biznesin təşkili, lisensiyaların alınması, bank vəsaitlərinin əl çatanlıq, lisensiyaların sayı, məmurun deyək ki, biznesə müdaxiləsi və digər səbəblər bizdə ürək açan olmadığına görə təbii ki, qeyri-neft sektoruna da xarici investorlar maraq az göstərir. Ekspertlər deyir ki, iqtisadiyyata yönələn daxili investisiyaların əhəmiyyətli hissəsini ya məmurlar, ya da məmurların himayə etdiyi şəxslər yatırır. Hətta xarici investisiya adı altında ölkəyə gətirilən vəsaitin böyük hissəsi dövlət zəmanətinə daxil olur. Digər tərəfdən, Azərbaycan kiçik bazar olduğundan istehsal edilən məhsulların xarici bazarlara çıxarılması imkanı yaradılmalıdır. Əks halda kiçik bazara iri investorları cəlb etmək mümkünsüz görünür. Real iqtisadiyyata investisiya axınını sürətləndirmək istəyən hökumət iqtisadiyyatını açıq etməli, liberal iqtisadi şərtləri formalaşdırmalı, məmurları biznesdən kənarlaşdırmalıdır. Ölkədə liberal iqtisadi mühitin əsaslarını sarsıdırsa, digər tərəfdən gizli iqtisadiyyatın formalaşmasına gətirib çıxardır. Çünki faktiki olaraq bu məmurlar və bu himayə olunan biznes subyektləri imkanlardan istifadə edərək qanunları çox asanlıqla poza bilirlər. Heç bir deyək ki, fiskal öhdəlikləri yerinə yetirmirlər. Vergidən yayınırlar. Dövlət büdcəsində və onun gəlirlərinin formalaşmasında iştirak etmirlər. Məmurlar bizneslə məşğul olurlar. Həmin investorlar özünə rəqib kimi görürlər. Əslində, normaldirsə, məmurlar investorlarla tərəfdaşlıq eləməlidir, partnerlik münasibətləri yaratmalıdır və maraqlı olmalıdır ki, daha çox investisiya cəlb olunsun, daha çox iş yerləri açılsın və dövlətə daha çox vergi ödənilsin. Ancaq həmin bir çox yerlərdə, tutaq ki, icra bayçıları var, müəyyən daha yüksək ranglı məmurlar var, onlar biznes fəaliyyətində məşğul olduqdan bazarda tərəfdaşa yox, rəqibə çevrilirlər. Həmin iş adamını, investoru, istər xarici olsun, istər yerli olsun, fərq etməz. Onlara rəqib kimi baxırlar və təbii ki, rəqib kimi baxanda da onların inzibati resursları daha çoxdur və inzibati yoldan çalışırlar, onları sıradan çıxarsınlar. 2015-ci ildən etibarən verilən qərarlar, hazırlanan strateji yol xəritələri ölkənin iqtisadi inkişafına hər hansı töhfə vermədi. Bu qərarlardan hökumətin tək qazancı ölkənin beynəlxalq reyting agentliklərindəki mövqeyini möhkəmlətməsi oldu. Amma ölkəyə investisiya yatırmaq istəyən investorlar reyting agentliklərinin hesabatları ilə kifayətlənmədiyi də hər kəsə məlumdur. Son 25 ildə Azərbaycan iqtisadiyyatında kapital yığımı prosesi qeyri-ənənəvi formada baş verdi və bu kapital 3-5 oliqarx məmurun əlində cəmləşibdir. Hansısa formada onları prosesi ehtiyatla idarə etmək lazımdır ki, bu vəsaitlər də ölkədən qaçmasın. Onsuz da bugünə qədər çıxarıla bildiyi qədər çıxarılıbdır kapital ölkədən. Yəni, heç olmasa bugün əldə olanlar da ölkədən çıxarılmasın deyə proses çox ehtiyatla aparılmalıdır. Eyni zamanda bunun ardınca inhisarçılığına bağlı həm hüquqi bazanın təkmilləşdirilməsinə ehtiyac var. Bilirsiniz ki, davamlı istimaiyyətdə müzakirə olunur. Rəqabət məcəlləsi 10 ildir, 15 ildir qəbul olunmur. Yəni, bu rəqabət məcəlləsinin və eyni zamanda yeni tələblərə uyğunlaşdırılaraq qəbul edilməsinə ehtiyac vardır. Əks halda investorlar yaxın qonşularımız Gürcüstana və Türkiyəyə daha çox maraq göstərəcəklər, nəinki Azərbaycana. Baxmayaraq ki, Gürcüstanda mənfəət norması az, Türkiyədə isə rəqabət daha sərtdir.